İranda xəstəxanada yanğın baş verib, 9 nəfərin öldüyü bildirilir. İranın Rəşt şəhərinin Qaim xəstəxanasında güclü yanğın baş verib. Bu barədə Rəştin Tibb Elmləri Universitetinin rektoru Məhəmməd Tağı Aşubi məlumat yayıb. O bildirib ki, yerli vaxtla səhər saat 01:30-da baş verən hadisə nəticəsində 9 nəfər həyatını itirib. Ölənlərin 8-i xəstəxananın reanimasiya bölməsində müalicə olunan xəstələrdir deyə o vurğulayıb. Yanğının səbəbləri açıqlanmayıb. Faktla bağlı araşdırma aparılır.